Değerli şagirdler, bir nömrəli sual. Yuxarıda A-nı qabağa çıxardıram. Qalır 5 üstə gəl B. 5 A üstə gəl B. Üstə gəl 1. Aşağıda B-ni qabağa çıxardıram. B üstə gəl 5 A. Üstə gəl nə? 1. Bunlar eynidir. Gedir. Cavab nə qalır? A bölünsün B. Değerli şagirdler, 3 nömrəli sual. İkincisi oxşardır. Uşaqlar, yuxarıdakı müxtəsər bir matrisdir. Yəni x çıxılsın 5-in mötərizə kvadratı. Aşağıda isə bunu yaza bilərəm nə? X kvadrat çıxılsın 5-in kvadratı. Bu da x çıx 5, x üstə gəl 5-dir. Yəni x çıx 5, x üstə gəl 5. Baxın, bu kvadrat nə deməkdir? Yəni x çıx 5-in kvadratı. Yəni bu o deməkdir ki, x çıx 5-i 2 dəfə öz-özünə vur. Aydındır. Aşağıda x çıx 5, x üstə gəl 5. Baxın, x çıx 5-lər gedər. Bana ne kalacak? X çıx 5 bölünürsün x üstü gel 5. Sual var. Cevap kalacak mı? X çıx 5 bölünürsün x üstü gel 5. C var yani. Sual yoktu ki. Sonra 4 numara sual da yenisidir. Geçer 5 numara sualı. Sekiz a kvadratı bölümü olan da çoğu tersine vurulur. Yani tersine vuracaksan 3 a kvadratı 3 a üstte gelene b. Düzdür. Bak şimdi bura. A kvadrat ixtisar gelir. A kvadrat ixtisar gelir. Ne kaldı? 8. Məxrəcdə 3. 3 a üstte gelene b. Düzdür. Cevap olacak böyle. Sual yoktu ki. 6 nömrəli sualda yenisidir. Kesin 7 numaralı sualı. Çoğu burada 3'ü qabağa çıxaracağım. Mötərizə xaricinə. Ne kalacak? A kubu çıxılsın B'nin kubu. Aşağıda 3'ü çıxaracağım. Mötərizə xaricinə ne kalacak? A'nın kvadratı çıxılsın B'nin kvadratı. 3'ler ixtisar gedəcək. A kubu çıx B kubunu açıq. A çıxılsın B. A'nın kvadratı. Üstə gəl A, B. Üstə gəl B'nin kubu. Açdım düsturu. Aşağıda düstur açıram. A çıxılsın B. A üstə gəlsin B. A çıx B'ler ixtisar gedər. Yuxarıda nə qaldı? A'nın kvadratı üstə gəl A, B üstə gəl B'nin kvadratı. Bu kvadrat. Aşağıda nə qaldı? A üstə gəlsin B. Hansı cavabdır? C variantı. Yani. 8 nömrəli sual oxşardır, elə deyil mi? Keçək 9'a. Baxın bura. Bu müxtəsər vurma düsturudur. Yəni A üstə gəl B'nin mötərizə kvadratı. Aşağıda A kvadrat B'ni yazaq, vurulsun. Bunu da olduğu kimi götürək. Fikir verirsinizsə, bu B'lər ixtisar gedir. Baxın, A plus B'nin kvadratı. Burada 2 dənədir, burada isə 1 dənədir. Onda burada kvadratı silin, bu da getdi ixtisara. Başa düşdünüz? Yəni burada 2 dənə idi. Bir dənəsi qalsın, bu da getsin də buradan. Yuxarıda nə qaldı? A üstə gəlsin B. Aşağıda nə qaldı? A'nın kvadratı. D var yani. Aydın olur. Ben bu dersi verdim doktor. 10 numaralı sual. Bakın burada şu var. A'nın kvadratı diyorsunuz. A kvadratı yazar onu. A'nın kvadratı B. Bu ne değil? Muhtasar vurma düsturdu. Neyin? A çıxılsın B'nin mötəzə kvadratı. Vurulsun A çıx B. Məxrəzdə A. Diqqət eləməxində görəcəksiniz ki, A çıx B'nin kvadratında dəyərli şagirdlər. Burada A'nın kvadratı, burada isə A'dır. Burada A ixtisar gedir, A kvadratıdır. Yəni burada artıq 2 dənə A var. A'nın biri getdi, bir dənəsi qaldı, gördün? Yəni kvadratı sildim. Başa düşürük. A çıx B'dən də aşağıda 2 dənədir, yuxarıda 1 dənədir. Kvadratı sildim, başa düşdün. Yuxarıda nə qaldı? Bir dənə A qaldı. B qalıb. Aşağıda A çıx B qalıb. Başa düşürük. 11 nömrəli sual. Baxın, A çıx bunu yazım yerində. A çıxılsın B'nin nəyi? Kvadratı. Bərabərdir yəni bu.
A çıx B, müxtəsər rumat sürmə A üstə gəl B, düzdür. A çıx B'den yuxarıda 2 dənədir, aşağıda 1 dənədir. Yuxarıdakı kvadratı sil, aşağıda A çıx B'ni ixtisar apır. Nə qalacaq? Yuxarıda 1 dənə A çıx B qalacaq, aşağıda A plus B qalacaq. Y variantı, aydındır. Da. 12 nömrəli sual. Baxın, yuxarıda A plus B'nin neydi? Kvadratıdır. Şu an kvadrat toplama olanda yerlerini değişebilirsiniz. Problem değil. Aşağıda A çıx B. A üstüne gel B'dir. Kvadratı olanda kvadratı sil bunu ixtisar yapar. Yuxarıda kaldı A üstüne gel B. Aşağıda kaldı A çıxılsın B. A çıxılsın B. A, C variantı. Aydındır. 13 nömrəli sual. Baxın 18 ilə 6-nı ixtisar yapar. Burada kaldı 3. İxtisarları bir-bir, yəni ardıcıllığa fikir ver. Birinci 6 ilə 18-i apardım. 6 getdi, 18-ə getdi, qaldı 3. Fikir ver, x kubudur burada. Burada isə x-in kvadratıdır. Bunlar da ixtisar getdi. Burada qaldı x. Çünki orada 3 dənədir, burada 2 dənədir. Başa düşdün? Deməli, artıq yuxarıda nə qaldı? X vurulsun. 25, 25-in yerine yaz 5-in kvadratı. Aydındır. Nə olacaq? 5 çıx x, 5 üstə gəl x. Yuxarıda da olacaq 5 çıx x, 5 üstə gəl x. Aşağıda nə qaldı bəs? X çıx 5. Bir dənə qaldı? 3 qaldı. Başa düşürük. Aha. Bax, mən bunların yerini dəyişsəm, eyni olacaq, ixtisar gedəcək. Bunların yerini dəyişəndə qabağa mənfi atıram. Yadda saxlayaq. Əgər ifadədə içərdəki A ilə B-nin yerini dəyişirsənsə, söylə mənfi atırsan. Bunlar ixtisar gedəcək. Aydın mı? Yuxarıda nə qaldı? X vurulsun. 5 üstə gəl x. Aşağıda nə qaldı? Mənfi 3. Aydındır. Sual var mı? Evet. Bu kadar. Eğer böyle bir cevap varsa budur. Eğer böyle bir cevap yoktur, onu atma örtərsən. X'i 5'e vur. 5x. Üstüne gel. X'i x'e vur. X kvadratı. Bölünsün 3. Mənfi ne olabilsin ki, qabağa da koyabilirler. Böyle. Yani bu şekilde cevap olabilir. Baxaq şöyle cevabı hansı formada verilib. Ve A variantını görürsünüz.